Azerbaycan'a sülh. Dünyaya sülh. Buradan bile Amsterdam'ın tam meydanından yine sermişik yere Azerbaycan'ın hainlerini. Böyle mübarizemiz devam edecek. Ha, Orduhan'ı bitiripler ha. Sizin onu diyenler, sizin o boş başınıza ait değil Orduhan'ı bitirmek ya Orduhan'ları bitirmek. Biz meydana çıkanda kimdense icazı alıp çıkmamıştık veyahut da kimese güvenip bu meydana çıkmamıştık. Şimdi ben diyende ki bu meydanda ben tekem, bazıları başa düşmür, bazıları de elebilir ki ben özümü çekirem. Meydana biz tek çıkmıştık, tek başına. Şimdi de hemşeki kimi, üç nefer, beş nefer bu meydanda bizim yanımızda olacak. Yaşadığımız mekan buradır, burada bizim meydanımızdır. Kim harda yaşayır, oradaki meydana çıksın, meydana. Bak böyle, ha, sahtekarlar da gelip muhalifet adıyla Avrupa'ya sığınacak alırlar. Bir iki yıl hakim salırlar, sonra da mal alırlar. Ne bileyim, olurlar hakimiyetin haberdarı, ne bileyim. Olurlar. Hakimiyet bilmediği şeyleri bunlar ondan birinci paylaşırlar, hakimiyetin değerine. Şimdi sözünüzü deyin. Yine vatan meydan, bir de birazdan gidip kaçacağım. Arkamızda İran mücadelecileri var, onları da çekeceğim. Zavur sözünü de. Sözümüz çoktu. Sözümüz çok yığışıp. Ayıl xoz, elə bilirdin gəlməyəcəyi, aç sən öləsən elə, buradayıq, buradayıq. Balaca mübariz də gəlib, gəl. Balaca. Gəlir. Balaca. Uşaq pulu ver, uşaq pulu. Hollandiya. Alın zıqqımın olsun. Hollandiya dövləti verir uşaq pulu, batan Hollandiya. Azərbaycanın körpələrinə uşaq pulu verir. İlham Əliyevə lənət olsun. Amin, lənət olsun. Xoxanlar bizi bitirmiş imiş. O günü götürüb ki hansısa yaltaq bir qrupudur, TV idi, nə idi, İlham Əliyevin şeyini paylaşmış da statın. Mən müxalifəti bitirmişəm. Yoxdur müxalifət. Özün yaratdığın müxalifəti sən gah bitirirsən, gah bitirirsən, gah bitirirsən, gah bitirirsən. Özün sonra yaradırsan, İlqar Məmmədovlar yaradırsan, sonra da bitirirsən. Dipçəkdə əkirsən, bitirlər, sonra da onları bitirirsən. İndi yeni gənclərdən ibarət nələrsə yaratmağa çalışırsan, oyuncaqlar yaradırsan, özün üçün. Sonra da çıxıb bambılı-bambılı deyirsən ki, bitirib müxalifəti. Müxalifət var idi bitirəsən, özün yaratdığın oyuncaqlar idi da. Təhmik şərəfli övladlarımız var, özlərin qurban verirlər, mücadilə edirlər. Onların da tez ətrafın sarıyır sənin o qondarma, girdirmə müxalifətin yazıqları bədbəxt eləyirlər. Beləliklə də sənin hakimiyyətin, atana qurduğu hakimiyyətin ömrü uzanır. Ortalığa atırlar oyuncaq müxalifəti, 5-6 il guruldaşırlar. Sonra da deyirlər, Əsəntay rolunu oynadın, indi gəl bu tərəfə, yenilərin çıxartma. Falş olunanda əmən keçirlər fırıldaqların başqa cür oynamağa. Biz çoxdan görmüşük Aynes TV-lərini, Mirşahinlərini. Yenilərini yaradırsan indi Aynes TV-lərdən, Mirşahinlərdən. Yaşları 50-60'a gələndə Mirşahin kimi olurlar. Oyuncaqlar. Sözünüzü deyin. 30 ildir müxalifət qurur. 30 ildir müxalifətdə heç bir şey əmələ gəlmir. Nə devlət qura bilmirlər, nə müxalifət kimi müxalifət ola bilmirlər. Elə kolxoz. Kolxoz. Kolxoz yığına. Ferma. Süpürgə kooperativi. Heç kolxoz da deyil. Kolxozun bir ferması. Ferması olar. Süpürgə kooperativi. Süpürgə kooperativi. Yox, heç sən indi bu Putin'in maşası, Rusiyanın oyunu hatırlayırsınızsa indi mən buradan deyəcəm, siz qulaq asın, yaxşı qulaq asın. İkinci Çeçen müharibəsini hatırlayan var mı? Çeçenistan öz teritoriyalarını İnguşetiyada, Kabardino-Balkariyada qoyub keçdi Dağıstan tərəfə. Tap! Nə oldu? Putin'in ordusu, Rusiyanın ordusu yeridi, Çeçenistan'ı yerinə yeksan elədi, hamısına terörist damğası vırdı. İndi Kadirov saat olub, həmin Kadirov, o Dağıstana hücum eləyən Kadirov olub Putin'in kuklası. İndi Ukraynaya Rusiyanın qardaş xalqının üstünə Çeçen oğlanlarını göndərir.
Ne kadar hain olasan ki dünyada ne çeçen var ki sen onun evlatlarını... 3 milyon yarım cemi olmaz. Ha, hiç ola olmuyor. 2 milyon da yaşı yok. Evet. Sen onun 10 bin, 5 bin, 1000 askerini sen 1000 çeçen evladını gönderesen, gencecik çocukları gönderesen git Ukrayna'da öl. Putin için. Özde Putin için. Senin muharibanın mağzı nedir? Bunun ideolojisi nedir? Bunu bir başa sal görek. İndi bunun bu Zengezur fırıldağı. Ne oldu? Sen Zengezur'da gidip Respublika kurursana. Heste Bumble'ı, Putin'in maşası, maşenniki, Putin'in oyuncağı, Kremlin'in atası kimi. Sen gidip Zengezur eliysen, al da oturup kendi kocalı kaldı burada mı? Sen gidip Zengezur'a girirsen. Bu tahribat değil bu Azerbaycan'a karşı. Şuşanın 32-36 kendi şu anda. Yok, dünya özde bir yıl bundan kaba hamınız barbar bağırmırdınız ki bize başka adamın torpağı lazım değil. Bize müstəqilliyimiz lazımdır. Biz terrorda, işğalda olan torpaqlarımızı alacağız. İşğalda olan torpaqlarını aldın, qutardın sən, keçirsən. Sən al oranı, sonra keç. Yox, heç ki, yox. Hərə keçdin, sən nə danışırsan? Nə hərə keçdin? Dünya tərəfindən tanınmış bir dövlət deyir mi? Hərə keçdin? Keç nədir? Rusiyada deyir ki, şeydir. Ukrayna bizimdir. Rusya'da da cemaat deyir ki, keç, diye yığışıblar. Sen öyle bilirsin ki... Xocalıya, Əsgərana, Xankəndinə, Xocavəndə gedə bilmir. Əlini uzadıb Yox, sen suveren bir dövlətin dünyada tanıdığın, suveren bir dövlətin teritoriyasını sen öz aldığın teritoriyalarda sen bir hələ sülhü bərqərar elə. O 3 il keçib aldığın bircə 100 nəfər yeritmişsən, yaşayış yeri yaradıb 100 nəfərlik bir kənd yaratmışsan, ağıllı kənd Zəngilanda yaratmışsan, hələ də adam yığa bilmirsən. Odun peçiyinə smart kənd. Odun peçiyinə smart kənd eləmişsən, bir dənə də xanım getdi, orada qalp krizi keçirdi, ambulans tapmadılar, təcili yardım tapmadılar, poliklinika tapmadılar. Sən kimə gəlirsən, ağıllı kənd yaradır, nə? Bir kənd. Sonra da sen, sevindiğinden öldü. Karşılığı olmadan sen subsidiyalar vermelisin Qarabağ vatandaşlarına. 1 milyon kaçkın olup 30 yıl bundan kabak. İndi o insanlar 2 milyondu. Sen insanlar indi de götürüp ne inirler? Koca bir Ermeni hakçığı 100% Bakıda oturup ardasa ilhamı pisliyir. Qarabağ bunlarındır, ne bileyim, haradır, nedir. Güya onu da elətdirirlər ki, biz çıxıb ilhamı pisləməyək, ermənilər də pisləyir sizi. Sizin fırıldaqlarınızın hamısını biz çoxdan görmüşük. İlxoz Kalxozoviç, Kamsomolski, Moskva qırım-qırtısı. Sözümüzü deyin. Ha, zavur. Yo, keçsinlər, heç yerə keçməsinlər. Lazım deyil. Niyə keçməsin? Sən hələ öz ölkə... 30 il bizdə Qarabağ yox idi. Qarabağ deyirdilər, alacaq, hər şey başqa cür olacaq. O 30 il ərzində Azərbaycandan 5 milyon əhali aclıqdan gedib, milyardlar gəlirdi neftdən. İndi Qarabağı almışsan, hanı? Həyat başqa cür olacaqdı bəs. Bəzi bambılılar da çıxıb deyirdilər ki, Bakıda taksi əvəzinə tank sürəcəklər cəmaat. Nə oldu? Bir ambulans tapmadılar, ürəyi infarkt olmuş. Qadını gətirərlər xəstəxanaya. Ətrafda bir xəstəxana yoxdur. Hamısı şofara. Hamısı xalqın balasını, hamısını patiyə qurşandırıblar. Bəli. Hamısını. Pakistan'dan getiriblər narkotiki, senin o qohum əqrabanı. Bir dənə şeye bağlayırlar milleti, gençleri. Birini, bir kısmını patiya bağlayırlar, bir kısmını da bolta koşublar. Hala, vəssalam. Bolt taksi. Gece gündüz patıdan Bolt'ta çekilir otururlar. Yok, bolt taksi taşıyır. Avtobuzdan da ucuz narkotik kıymete, narkotikle ondan Paslaşıklar. Bunun hem sen cemaatin özünü öldüren gaziler değiller ki niye gidip bir icra bahçesini yandırmır, bir polisi. O insanların hamısı, həmin o narkotiklerin vasitəsilə, hamısı yok, üzür istəyirəm bu sözümə görə. Ha. O insanların çoxunu narkotikə bağlayıblar, onların psixoloji problemleri yaranır, onlar özünü öldürə bilər ancaq. Özünü öldürə bilərlər, şizofreniya mələ başqa, başqa adamı gedib heç nə eləyə bilməz, çünki onun beynində ancaq bu yer tutur. Həm də hakimiyyət orqanları hətta. Bəli, hakimiyyət orqanları çatdırır, çünki... Qırılmalıdır bunların hamısı. Çünki bunların çörəyinə bahis olur bu insanlar. Mən bir dəfə dedim. Haqq istəyirlər. Bu sülalə Azərbaycanın gəncliyini, gələcəyini məhv elədi. Təhsil canlı yayınımızı paylaşın çoxlu çoxlu. Tapa bilməyəsiniz. Təhsil sistemini məhv elədi. Her şeyini məhv elədi. Batını yayır. İnsanlar bilmir de, açıblar TikTok'u, bilmir çörək qazansın. Açıblar TikTok'u, bilmir orasını açır, bilmir burasını açır.
Her her bir şeydir. Alem de hep bir. Ben derim kamının kapısı döyülecek. Hele bunlar TikTok'ta orasın burasın gösterip şir kazanırlar. Kazanasın. Kazanasın. Ha ona buna şir yalvarınca git hakkımı tələb elə bədba. Açıp orabı göstərirsən. O şəraiti yaradan da elə bunlar özləridir. Salıb onu bunun arvadını söyürlər. Nə gündəm yaradılar. Gündəm yaradılar başqa. Bambulu İlhamın ve bambulu deputatların böyle dırnaq arası da samballı saytlar sitatın paylaşırlar, gündəm eləyirlər. Sizin fırıldaqlarınızın hamısını artık dünya bilir. Siz bilmirsiniz ki o deputatlar hardan çıxır. Onların danışdığı sözləri nəyə mövzu edirsiniz, gündəm eləyirsiniz ki? Ha? Canlı yayınımızı paylaşın, çoxlu çoxlu paylaşın. Qorxmayın. Ha, yoxsa... Xeyir eləmir, yoxsa xeyir eləmir, hə? Xeyri yox da, şortdan nə paylaşırıq? Bizə şir zat lazım deyil, biz özümüz şirik. paylaşın, qorxmayın. Ha, onsuz da qapınız döyüləcək. Biz dedikcə kamının qapısı döyüləcək, siz onsuz da anlamırdınız. Baxın, bax belə, xaça bax, sinəsindəki xaça. Azərbaycanın anasıdır, mehriban ana. Budur sizin mehriban anas, ha? Bizi sevmeyenlerin maması ayaklarımızın bəli. Altında. Bəli. Bak belə, Azerbaycan'ı məhv etmişsiniz, oğullarımızı qurban verirsiniz Putin üçün, nə bilim öz maraqlarınız üçün. Sonra da biz deyəndə ki, Azerbaycan'ı Suriye'ye çevirəcək bu əclaf sülalə deyirdilər ki şeydi. Dedilər ki, Azərbaycanda sabitlik var. 2-3 ilin içində 4-5 min oğlumuz ölüb. Bu sabitlikdir. Yoxsa onlar candan deyil, onlar bu millətdən deyil. Ha? İndi Zəngəzura girmək, o demək deyilmi ki, sən Azərbaycanı Suriyaya çevirmək istəyirsən, başqa axmaq dövlətlərin təcavüzünə məruz qoymaq istəyirsən, Rusiyanın maşalığı nedirsən, Rusiyanın kuklalığı nedirsən, hakimiyyətini əldə saxlamaq üçün Azərbaycan gənclərini qurban verirsən, hakimiyyətinin ömrünü uzatmaq üçün qanla suluyursan sən öz oturduğun kreslonu. Bəlkə bunu səhv deyirik biz. Öz yerini bərkidir. Öz yerini bərkidir. Bütün dünya Rusiyanın, Rusiya hakimiyyətinin Putin əleyhinədir. Gör bu özünü qoyub. Siyasətin nə bilim nəyi analogsuz. Yox Erdoğan. Bir dəfə getdi Erdoğan gidip, Putin'in qoluna girib gəzməyir. Uzaqlaşıb. Heç özüm önüm Azərbaycanda bir qız oğlan elə gəsə linç eləyərlər. Deyərlər ki, əsən mədəniyyətin yoxdur. Bulvarda gəzən kimi elə bir ki, bir-biri ilə sevgilidirlər. O günləri vurub təyyarəsini salmadın yerə sən Putin'in. Onun üstündə neçə oğlu şəhid oldu Türk xalqının. Hər sifət var bunlarda. Hər sifət. İlham Qeydarıç. İlham Qeydarıç. Ya xeyir ola sən müstəqil dövlətin, Azərbaycan dövlətinin seçilmiş deyək, seçilməmiş bilirik də sən atanı öldürüb dondurub hakimiyyətə gəlmisən. İlham Qeydariç olursan, Rəcəb Təyyub Erdoğanıç olacaq. Sən də İlham'a, əgər Vladimir Putin'e duxun çatırsa Vladimir oğlu dedi ha? Denən ki bizim də adət-ənənəmizdə oğlu demək var. Əgər rusların dili çönmürsə sana Qeydar oğlu deməyə, Qeydariç deyir. Papasına da deyirdilər Qeydar Alirzayeviç. Aliyeviç. İndi siz bildiniz ki, sən niyə adın familiyanı dəyişmirsən? Ayla adın familiyasını dəyişmirsən? Familiyanızda soyadlarınızı niyə dəyişmirsiniz? Müstəqil dövlətin prezidentisən. Turan qurursan, Turan qurursuz. Hə. İvanovla, Petrovla, Mıqırtıçyanla qurursan sən? Diktatorlardan əmələ gəlmiş Turan devləti. Şomos qovun. Gördünüz mü? Bak böyle. Azerbaycan yaşasın. Azerbaycan yaşasın. Diktatorsuz yaşasın. Diktatorlar down. Mahvedipler. The dictator. Mahvedipler Azerbaycan'ı. Azerbaycan kardeştir ama bunlar yok. Erdoğan, İlham yok. Putin'in kardeşidirler, Putin'in. Kol kola geziyorlar şöyle. He. Çinliler Putin. Azatlığı için mücadele veren bir devletin eksine toplaşmışlar bütün diktatörler. Sağ ol abi. Sağ ol. Görüşürüz.
O gün İlkoz'un bir tane videosunu paylaşıblar. Soğan doğrayıp da neyindikti, gözleri yaşarıp da timsah göz yaşı dökür. Babasından danışır ağlayıp, babasın görmüyor mu hiç? Babasına söz vermiş hemen. Görüstü. Timsah göz yaşları dökür, yazıblar ki merhametli prezident. Yalansa onu gözü çıksın. Gözü çıksın o. Eğer o kadar merhametlidirsə, o Azerbaycan halkını, gençlerini Patiye kuşandırır, sonra verir öz Putin'in siparişlerine, orada şehit elətdirir. Uşaqlara pul vermir, uşaqlara pul vermir. Gənc aileler dağılır, hərə gənclər gedir. Pisyonlara kurşanır. Harici kaçır. Rusya'ya kaçır. Rusya'da yine Putin tutur aparır. Ukraynalıları öldürür. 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 Yani indi düşmençiliği siz görürsünüz mü? Düşmençiliği bak. Serhatları bağlayıp 3 milyon Azerbaycanlı kalıp Rusya'da. Halbuki onların 99% gidip orada bir karın çörek kazana göndere. İlham Əliyevin uşaq pulu vermədiyi uşaqlarının qarnını doyuzdura. Ləyaqətsiz, şərəfsiz, əxlaqsız. Sən onların yolunu bağlamışsan ki, Putin onları oradan götürsün, aparsın, Ukraynada öldürsün. Onlar bir daha geri dönməsinlər. Gəlib sənin Azərbaycan xalqından talan etdiyin çörəyə, vara, dövlətə bahis olmasınlar. Bak bu qədər xəyanətkar xainsən sən. Atasının göz şeyini, vəsiyyətini yerinə yetirdi. Qarabağı kişi demişler Şuşarı bakı. İndi də babasına gecirdi. Babasının vəsiyyətini yerinə yetirdi. Babası şeydi də Putin'di. O babası. Her şey bunların abi onu sübut etmək istəyir ki, her şey bizdikdir. Benim babam nə deyibsə o olacaq. Atam nə deyibsə o olacaq. Mən nə deyirəmsə oğlum onu eləyəcək. Yazılmış onu eləyəcək. Bunların hamısı özdeki bunlar için milliyet zat söhbəti olmur ki. Yoktu, Stalin Gürcüydü, Sovet İttifaqını idare eləyirdi. Özde pis idare eləmirdi. Qırmışdı hamısını ayağının altına, Gürcüləri de qırırdı. Onlara hakimiyet lazım. Bunlar hamısı Erməni dığalarıdırlar. Özlərin seçirlər, bir düşman seçirlər. Məsəl üçün Putin görünəcək öz qardaş xalqının kim nə deyir desin, Ukrayna ilə Ruslar qardaş xalqdılar. Bunu yani inkar eləyə bilmərik. Ukrayna azadlığı için bir devlet olarak çaba verir, bunun karşısında baş eğirir. Gör, öz kardeş halkın kırdırır, öz arzularına yetmek için. Kurdalasan, kurdalasan, hele o gelip çıkacak kimse Putin'le. Şimdi bunlar, Ermenini düşmen, ne bileyim Gürcünü düşmen, Rus'u düşmen, Fars'ı düşmen, günde bir düşmen yaradılar ama esir düşmen özleridir. Özlerinden yayındırırlar da milleti. Özlerinden milleti yayındırırlar. Bu KGB'nin sukası değildi, ha? Generali değildi. Siz kime gelirsiniz bunu? Ha? Şimdi siz Putin'in oyuncağı olmuşsunuz, cemaatin hamısına diyorsunuz ki torpaq alır. Siz torpaq alırsınız. Qədəsinin verdiği torpaqları. Yok, bəs, bu hakimiyyətə gəlmək için vermedi o torpaqları. Həştad 83-cü ildə bu Azərbaycanları Ermənistanda köçürdən də, öldürən də bu hardaydı? Ha, Moskvada değildi. Çünkü bu əclafı da onun arkasında duran. İndi de oğlu fırıldadı. Bir de orada İran şey var. Bir dakika özür istəyirəm. Kameranı çevireyim. Gedək İranlıları da çekeyim. Bunu deyim. Ha, deyim. Buyur. İndi deyirlər Zəngəzur Azərbaycandır. Düzdür. Əgər elə isə Heydər Əliyev. Bax, mən şəxsən mən özüm də oradan didərgin düşmüşəm də. İravandan da belə deyək də. Yəni, Qərbi Azərbaycandan. Zəngəzur torpağı. Qərbi Azərbaycandan. Əgər elə isə bizim qaçqınlıq statusumuzu niyə ləğv eləyirdi? Ha? Niyə eləyirdi? Biz çıxardıq deyərdi ya bizim torpağımız da. Niyə ləğv eləyirdi? Ha, fırıldaqdılar anadan gəl. Bəli, anadan gəlmə fırıldaqdılar. Onu elə eləyib ki, özü də oradan gəlir axı. Sabah deyərlər ki, sən də oradan gəlsən, qayıt get ola. Heç getməz axı, hakimiyyət var əlində. Hakimiyyəti buraxar mı? İndi yadına düşüb ki, İlxoz Kalxoz öz Komsomolskinin indi yadına düşüb ki, onun babası Göyçədə doğulub. Masistə. Gedirəm İranlı qardaşları çəkəm. Siz burada bir hərəkət eləyin, plakat aşmasın. Ha, İranlı qardaşlarımız. İran rejiminə qarşı mücadilə verirlər. Bax belə, görürsünüz, azadlıqları üçün çaba verirlər.
Bakın. Hele. Kadınlar meydanda, İran'da. Long life sosyalizm. Ama burada bunlar hele sosyalizmden zaten danışırlar. Biz o yolu keşmişiz artık. Sosyalizmde uzun hayat yoktur. Cemaat yığışıp. Hal aldı size, hal aldı, hal aldı, hal aldı. Yaşasın azat İran, yaşasın azat İran, azat İran, diktatürasız İran. Yaşasın İran azatlıkta, azatlıkta yaşasın İran. İran'a azatlık. Yaşasın İran, İran Respublikası. Ama diktatürası yok. Reddolsun diktatura. Yaşasın Azerbaycan. Yaşasın İran. Yaşasın Tebriz. Yaşasın İran. Yaşasın Tehran. Yaşasın İran halkları. Diktatüraya son. Freedom for İran. Freedom for İran. No dictatorship in İran. Bak böyle. Gördünüz mü? Koşuluruz. Her bir azatlık eşkiyle yanan insanın yanındayız. Her bir azatlık isteyen insanlarla birik. Azerbaycanlılar da azatlık isteyen insanların yanında olun. Hakkın yanında olun. Adaletin yanında olun. Azatlığın yanında olun. Şerefsizlerin yanında yer almayın. Çünkü onlar sizi şerefsiz edecekler. Atalar sözü var. Atı atın yanına bağlasan hem hasiyet hem rengi olmasa da hem hasiyet olar. Şerefsizlerle oturup duracaksınızsa şerefsiz olacaksınız. Azatlık seven insanlarla oturun durun. Yaşasın İran. Gördün mü? Dedirttim ahırda. Dedi ki yaşasın Azerbaycan, yaşasın Tebriz. Azad Azerbaycan, azad İran. İran Respublikası olsun ama azad olsun. Baskalanmış komünistler reddolsun. Beli, canlı yayımımıza bakın. Çoktan da canlı yayım açmırdık. Canlı yayım modası Facebook'ta bağlanıp. Gereği Orduhan çıkar canlı yayım ediyor. Ya canlı yayım ediyor. Bunlar damısı dökülüşeler ortalığa. Ne edirem ondan edirler. Sonra da beni beğenmirler. Ha. Şimdi yine canlı yayım açacak hamısı. Sağ olun. Biz buradayız hele. Birazdan Zaur Öz profilinde canlı yayım açacak. Neler sonra Zaur İsa'yı. Yaşasın Azerbaycan azatlık. İlham Aliyev ve onun ailesi reddolacak Azerbaycan'dan. Azerbaycan'ı Suriye yollu etmeye imkan vermeyeceği. Ama bunun için sen çaba verirsen, liyakatini satma.